Olimpiyadasına ilk lisenziyamız artıq var. Gündüz, lisenziyanı kim qazanıb? Bəli, açığı lisenziyanı güləşçilərdən, judoçulardan gözlədiyimiz halda bu lisenziya atletika yarışlarından gəldi. Gənclər və İdman Nazirliyinin mətbuat xidmətinin məlumatına görə atletimiz Dmitri Marşin Belarusda keçirilmiş beynəlxalq turnirdə olimpiya normativini yerinə yetirib. 8 atma yarışlarında çıxış edən atletimiz 74,14 metrlik nəticə ilə 3-cü yeri tutub ki, bu da olimpiya lisenziyası üçün kifayət edib. Daha bir şad xəbər isə Türkiyədən gəldi. Belə ki, 3 bürünc, 2 gümüş oldu. İndi əsas məqsəd gümüşü qızıla çevirməkdir. Türkiyənin paytaxtı Ankarada keçirilən boks üzrə Avropa çempionatında 3 yarım finalçı həm yerimizdən ikisi bugün keçirilmiş döyüşlərdən sonra adını finala yazdırdı. Bu isə ən azı 2 gümüş medal deməkdir. 49 kilogram çəki dərəcəsində Salman Əlizadə yarım final görüşündə Britaniyalı Charles Edwards məğlub edib. İlk raundu 7-5 hesabı ilə öndə bitirmiş Salman, ikinci hissədə də Britaniyalıya gücünü göstərib. Üçüncü, əlverici raundda da rəqibinə heç bir şans verməmiş Əlizadə, sonda 24-14 hesabı qələbə qazanaraq adını finala yazdırıb. Burada isə boksçumuzun rəqibi Rusiyalı Belik Qalanov olacaq. Ağırlığı 91 kilogram olan boksçuların final döyüşündə isə Teymur Məmmədov ölkəmizi təmsil edəcək. Məmmədov əlverici görüşə Almanya təmsil edən Johan Witte üstələyərək vəsiqə qazanıb. İlk hissədə tərəflər hərəyə 3 dəqiq zərbə endirməyə müvəffəq olublar. Lakin bundan sonra təşəbbüsü ələ almış Teymur 3 raundun yekunda 18-12 hesablı qələbəni bayram edib. Təəssüf ki, 64 kilogram çəkili boksçularla mübarizə aparmış Heybətullah Hacıəliyev finalın bir addımlığında büdürüb. Yarım finalda İrlandiyalı Raymond Moyletti ilə üzə gəlmiş Heybətullah rəqibinə 2 xal fərqi ilə 16-18 hesabı ilə uduzub. Nəticədə Hacıəliyev qitə çempionatının bürünc medalı ilə kifayətlənib. Yasov, Aynes. Serbiyada keçirilən gənc güləşçilərin Avropa çempionatının ikinci günü sərbəst güləşçilərimiz daha 3 medal qazanıblar. Bununla da gənclərimiz komanda hesabında yarışı 3-cü pillədə başa vurublar. Serbiyanın Zrenjanin şəhərində gənclər arasında güləş üzrə Avropa çempionatı davam edir. Yarışda artıq sərbəst güləşçilərin mübarizəsinə yekun vurdum. Çempionatın birinci günü olduğu kimi ikinci yarış gündə təmsilçilərimiz 5 medal qazanıblar. 66 kilogram çəkidə mübarizə aparmış Məhəmməd Müslümov finala da itkisiz rəyləyib. 50-ci görüşə dək Avstriyalı Georg Marshall, Rumuniyalı Vasile Madalin Minzalan və Türkiyə təmsilçisi Mustafa Kayanı yolunda kənarlaşdırmış Müslümov finalda Rusiya güləşçisi Baymirza Kadisova məğlub olub. Nəticədə güləşçimiz Avropa çempionatının gümüş medalını əldə edib. 120 kilogram çəki dərəcəsində ölkəmizi təmsil etmiş Aslan Cevişovun da qazancı gümüş medal olub. Ardıcıl olaraq Macar Richard Çerçiç, Bolqar Nikola Balzakov və Ukraynalı Vaçislav Muzayev məğlub etmiş Cevişov finalda Belarus İhar Zatkoy sərtini ilişib. Bu məğlubiyyətdən sonra Aslan ikinciliyə kifayətlənib. Qitə çempionatında mükafatçılar sırasına düşmüş üçüncü güləşçimiz isə Qalib Əliyevdir. Əliyev 55 kilogram çəki dərəcəsində bürünc medal qazanıb. Nəticədə ümumilikdə 1 qızıl, 3 gümüş və 2 bürünc medal əldə etmiş Yılmamız 53 xalla komanda hesabında çempionatı 3-cü yerdə başa vurub. Gəray Giyasov, AYNES. Futbol İspaniya yığmasını finallarda görməyə artıq alışmışıq. İspanların əsas yığmasının ardınca bu ölkənin 21 yaşlardan ibarət seçməsi də Avropa çempionluğuna iddialıdır. Danimarkada 21 yaşlı futbolçular arasında keçirilən Avropa çempionatında finalçılar müəyyənləşib. Həlləci görüşdə İspaniya və İsveçrə yığmaları qarşılaşacaq. İspanlar yarın finalda Belarus millisinə qalib gəliblər. Baxmayaraq ki, oyunda ilk gol Pirneylilərin qapısına vurulub. 38-ci dəqiqədə Andrei Varankov İspanları meydanın mərkəzinə dəvət edib. 1-0 fasilədən sonra təzyiqi artırmış İspanya millisi 89-cu dəqiqədə tarazlığı bərpa edib. Adrian şansları yenidən bərabərləşdirib. Əsas vaxt bu hesabla nəticələndiyindən qalibi müəyyənləşdirmək üçün əlavə hissələrə ehtiyac duyulub. Burada isə İspaniyalı gənclərin daha hazırlıqlı olduğu üzə çıxıb. Əvvəlcə Adrian özünün və komandasının ikinci topunu vurub. Qarşılaşmada son nöqtəni isə Xefren Suarez qoyub. İspaniya 3, Belarus 1. Gecənin ikinci maçı da 120 dəqiqə davam edib. Çünki İsveçrə Çexiya görüşünün əsas vaxtı 0-0 hesabı ilə yekunlaşıb. Əlavə olunmuş ikinci 15 dəqiqədə isə İsveçrəlilər qələbə qolunu vurmağa müvəffəq olublar. Admir Mehmedinin dəqiq zərbəsi komandasını Avropa çempionatının finalına daşıyıb. İsveçrə 1, Çexiya 0.
Gənəl futbolcular Avropa çempionatını qəbul edəcək iki təşkilatçı ölkədən biri Polşa yarışı hazırlıqlarını davam etdirir. Polşalılar bu dəfə təhlükəsizlik tədbirlərinin gücləndirilməsinə xidmət edən təlimlər keçiriblər. 400-dən artıq yanğın söndürən polis və xilasedicinin iştirakı ilə baş tutmuş təlimlərin proqramına stadionlara qoyula biləcək partlayıcı maddələrin aşağılığının zərərsizləşdirilməsi də daxil edilir. Özü də bu hazırlıq Almanyalı mütəxəssislərlə birgə aparılıb. Özləri ilə bütün lazımi ləvazimatları götürən almanlar polşalılara kimyəvi hücumlara qədər bütün xoşagəlməz insidentlərin qarşısını almaq yollarını öyrətməlidirlər. Gələ bizdən bu günlük bu qədər.